Tamam, hər vaxtınız xeyir. Tarif Şurasının yaydığı məlumata əsasən dünən gecədən bəri benzin və dizelin qiyməti artdı. 92 benzinin qiyməti 1 manat və dizelin qiyməti 80 qəpik oldu. Həmçinin müəyyən sayda dərmanların və əmlak xidmətlərinin də qiymətində artım var. Digər sahələrin qiymət artımına necə təsir edəcək? Bunun qarşısını almaq mümkündür mü? Necə alınmalıdır bu və digər məsələləri iqtisadçı Toğrul Maşallı ilə müzakirə edəcəyik. Yayımı paylaşaraq həm bizə dəstək olun, həm də daha çox insan izləməsinə kömək edin. Toğrul bəy, hər vaxtınız xeyir. Toğrul bəy, qiymət artımı gözlənilən idi mi? Belədir, əslinə qalsa, əgər bazara baxsaydı, neft bazarına baxsaydıq, gözlənilmirdi. Çünki neft bazarında qiymətlər ümumi olaraq aşağı düşürdü. Sadəcə burada bir neçə məsələ nəzərə almaq lazımdır ki, makroiqtisadi vəziyyət Azərbaycanda bu dəqiqə çox da yaxşı deyil, pisdir və ona görə onu nəzərə alaraq əlbəttə ki, hansı qiymət artımı gözlənilənidir və ümumiyyətlə Azərbaycanda inflyasiya ümumi qiymət artımı gözlənilənidir və hər hansı digər sahələrdə onun baş verməsi müəyyən qədər proqnozlaşdırıla bilər. Makro iqtisadiyyat deyirsiniz. Bir qədər onu geniş və sadə dildə açıqlaya bilərsiniz mi? Əslində baş verən nədir? Yəni makroiqtisadi vəziyyət deyəndə Azərbaycan iqtisadiyyatının vəziyyəti barədə deyirik. Yəni bizdə bəllidir ki, 2020-ci ildə iqtisadiyyatımız ən azı 4-5% rəsmi rəqəmlərə görə azalıb. Eyni zamanda bir çox sahələr üzrə bizdə problemlər müşahidə olunub. Çünki ölkə valyuta axını azalıb, eyni zamanda ixaldan asılılıq artıb, çünki bizdə bir çox məhsullar məhsul olunur. Və eyni zamanda da bir çox xərclər də artıb. Məhz bu xərcləri maliyyələşdirmək üçün, xüsusən də misal üçün, həm dövlət neft şirkətinin xarici borcları olsun, həm dövlətin xarici borcları olsun, onları maliyyələşdirmək üçün kifayət qədər vəsait lazımdır. Bu vəsaiti hardan əldə etmək olar? Ən asan yolu əlbəttə ki, əgər heç bir islahat keçirilmirsə, əgər heç bir struktur dəyişdirilməsə, ən asan yolu əlbəttə ki, qiymət artırılır. Bunu biz əslinə qalsa sahibkarlarda müşahidə edirik. Adətən özəl sahibkarlıq qiymətləri artırır və bununla müəyyən qədər öz problemlərini həll edir. Dövlət də müəyyən qədər bu addımları atmalı olur indiki halda. Çünki digər addımlar atılmayıb deyə bu ən sadəsi və ən effektivi, ən az olanı fikrindir. Baxın, çoxlarında bu sual var ki, nə üçün Azərbaycan neft ölkəsidir və benzinin, dizelin qiyməti qalxır? Əlaqəsi var mı? Yəni məntiqli sualdır mı? Belə deyək, benzin qiymətində əslinə qalsa müxtəlif tədqiqatlara görə benzin qiymətində birbaşa neftin payı adətən 10-15% civarında olur, maksimum 20% civarında olur. Ondan kənar digər vergilər olsun, digər ödənişlər və s. daha çox pay saxlayır, nəinki neftin qiyməti. Yəni birbaşa əlaqə, əlbəttə ki, var, benzin də neftin istehsalı olur, dizel də neftin istehsalı olur. Sadəcə məsələ odur ki, onun payı o qədər də yüksək deyil. Yəni biz görsək ki, neftin qiyməti birdən-birə çox düşürsə, bu hələ o demək deyil ki, benzin qiyməti düşməlidir dərhal. Sadəcə müəyyən pay səviyyəsi, müəyyən pay şəklində. Sadəcə indiki məqamda bizdə rəsmi olaraq yalnız bir benzin növü və dizel dövlət tərəfindən tənzimlənir. Yəni digər benzin növləri artıq çoxdan da dövlət tərəfindən tənzimlənmir deyə. Sonuncu, yəni nəticə məhz bunda müşahidə olmadı. Onsuz da digər növlərində artım var idi. Son illər müəyyən qədər artım baş verirdi. Sadəcə biz ona o qədər önəm vermirdik ki, rəsmi olaraq da elan edilirdi ki, bu onsuz da əhalinin böyük hissəsinə aid deyil. İndiki məqamda əhalinin böyük hissəsinə aid olan bir neçə bölmədə baş verib bu artım. Ona görə çox ciddi bir təsadüflərə gətirə bilərdi. Benzinin qiymətinin qalxması ilə digər sahələrdə də qiymət artımının olacağı deyilir. Nəylə əlaqədardır və həqiqətən də olur mu qiymət artımı? Bəli, indiki məqamda ilk əvvəl əlbəttə ki, ictimai nəqliyyatı götürür. Yəni ictimai nəqliyyatın bütün növləri, minik avtomobillərdən başlamış avtobuslara kimi, onlar ya indiki A92-dən istifadə edirlər bir çox hallarda və ya dizeldən istifadə olunur. Ama əlbəttə ki, məntiqi olaraq onlarda qiymət artmalıdır. Çünki xərcləri artacaq. Məsələ ona ibarətdir ki, dövlət bunu müəyyən qədər kompensasiya edə bilər, tənzimləyə bilər və bu barədə elan da edilib ki, sərnişin daşıma xidmətlərində əsas avtobuslarla bağlı, orada bu məsələ kompensasiya olunacaq. Amma digər sahələrdə, hansısa ki, minik avtomobillər məşğul, misal üçün, taksi olsun və ya kimsə hansısa çatdırılma xidmətləri və s. onlar əgər bundan istifadə edirlərsə, onlarda əlbəttə ki, qiymətlər artacaq bu yaxınlarda. Ən çox insanları maraqlandıran məsələ ərzaqın qiymətinin qalxmasıdır.
təsir Sana olacaq mı? başa təsir edəcək. Çünki məsələ odur ki, əlbəttə ki, dizelin kənd təsərrüfatı məsəl üçün ən çox dizel istehlakçılarından biridir ölkədə. 70%-nə kimi, 60%-nə kimi onun payına düşür. Və bunun bir hissəsi əlbəttə ki, dövlət tərəfindən subsidiyalaşdırılır. İndi bir qədər daha çox hissəsi subsidiyalaşdırılır. Sadəcə məsələ ondan ibarətdir ki, yalnız birbaşa olaraq belə yox, yəni başqa təsirlər də olacaq. Həm çatdırılma xidmətləri, misal üçün, bölgələrdən Bakıya çatdırılması, bu subsidiyalaşmır misal üçün. Amma orada da qiymət artımı baş verəcəyi hər bir halda. Eyni zamanda digər texnikaların istifadəsində, eyni zamanda Bakının özün daxilində çatdırılması da vesaire. Her bir xərclə müvafiq olaraq proporsiyanın artacağı. Düzdür, benzində bu proporsiya az olsa belə misal üçün 12 faiz civarında, 16 faiz civarında ama dizildə bu 30 faizden yüksəlir. Yəni traktor, əlbəttə ki, kombayna traktora problem olmaz əgər dövlət normal səviyyədə subsidiyalaşsa. Və yeri gəlmişkən biz hər bu barədə bilmirik hansı səviyyədə bu artıq subsidiyalaşacaq. Yəni o tamamilə bir subsidiya ödəniləcək və ya onun bir hissəsini ödəniləcək. Yəni bu barədə bizim məlumatımız hələ yoxdur. Və eyni zamanda əlbəttə ki, çatdırılmaya təsir edəcək və əlbəttə ki, ərzaq qiymətlərinin artımına da təsir edəcək və biz bunu müşahidə edəcək. Onsuz da biz bunu müşahidə edirik son aylar. İndi də bunu açıq-aşkar müşahidə edəcək və əlbəttə ki, sahibkarlar da ən azı artırmağa artıq utanmayacaq. Yəni çünki xərcləri onsuz da artacaq. Baxın, dövlətin kompensasiya etməsini deyirsiniz. Məsələn, maaşların, pensiyaların, təqaüdlərin artırılması da bir bu artımın kompensasiyasıdır yəqin ki. Yok, belə deyək. Bu artımın kompensasiyası deyil. Çünki maaşların, təqaüdlərin hamısı rəsmi elan olunan artım var. Misal üçün, yaşayış minimum 190-196 manat artırılması, pensiyaların kadar artırılması bu geçen ilki enflasiya uygun olarak hayata geçirilir. Yani 2021. ile her adet yoktur. Yani 2020. ilde yalnız resmi enflasiya seviyesine uygun olarak artmaya geçirilir. Təəssüflər olsun ki, 2021-ci il barədə bizim məlumatımız yoxdur və biz dövlət büdcəsi layihəsindən, yəni təsdiqlənmiş layihəsindən hələ bunu müşahidə etmirik ki, bu il ərzində hansı ciddi bir artımlar baş verəcək. Və ona görə biz deyə bilmərik ki, dövlət bu maaş vasitəsilə ən az kompensasiya edəcək. Yox, rəsmi elan ona yalnız odur ki, birbaşa olaraq istehsalçılara və ya xidmət göstərənlərə kompensasiya ediləcək, amma vətəndaşlara bu kompensasiya edilməsinə dair məlumat yoxdur. Baxın, minimum yaşayış həddi, maaş, təqaüdlər hansı məbləğdə olmalıdır ki, nisbətən kompensasiya kimi hesab olunsun, başa gəlsin? Belə danışaq. İlk əvvəl bizdə ümumiyyətlə sosial siyasət tam dəyişdirilməlidir. Belə deyək. Yəni bizdə indiki sosial siyasətə uyğun olaraq minimum əmək haqqı bir səviyyədədir. Yaşayış minimum başqa səviyyədədir. İhtiyac meyarı ümumiyyətlə başqa səviyyədədir. Yəni biri 170-dir, biri 196-dır, başqası 250 manat. Mənim fikrim ümumiyyətlə bu tamamilə bərabərləşdirilməlidir ilk əvvəl ki, biz hansı nəticəyə gəlir. Çünki fərqli səviyyələrdə olması bu fərqli gəlir səviyyəsinə zəmin yaradır və nəticə itibarilə yoxsul insanlara yalnız 170 manat kimi ödənilir. İşsiz insanlara ən yaxşı halda bu 196 manat ödəniləcək. İş olanlara 250 manat. İndi bu fərqi aradan qaldırılmalıdır ki, əhalidə ən azı bərabər şərtlər olmalıdır. Və onun əsasında artıq hesablanmalıdır. Əlbəttə ki, kompensasiya edilmə məsələsində gələndə hər bir halda gəlirlər, yəni artmalıdır. O səviyyədə ki, inflyasiya keçən ilin səviyyədə olub, o səviyyədə artmalıdır. Təəssüflər olsun ki, bizdə yalnız rəsmi inflyasiya səviyyəsi nəzərə alınır. Rəsmi inflyasiya səviyyəsi reallıqdan bir çox hallarda uzaqdır. Və rəsmi inflyasiya səviyyəsində ona əsasən hansısa bir meyara əsasən artırılır. Bu isə bir qədər ədalətsiz vəziyyəti gətirir, çıxarır. Çünki o zaman gəliri yüksək olan insan maaşı daha çox artacaq, amma gəliri aşağı olan insan maaşı əlbəttə ki, artmayacaq. Yəni, müvafiq olaraq, proporsiyalar olaraq və real vəziyyət nəzərə alaraq artıq baş verir. Təəssüflər olsun, biz bunu müşahidə edirik. Baxın, bu benzinin, dizelin, ümumiyyətlə yanacağın qiymət artımına hər il rast gəlirik və heç də aşağı faizlə yox, kifayət qədər böyük rəqəmlərlə artım baş verir. Bunu stabil saxlamaq üçün nə edilməlidir ilk növbədə? İlk növbədə belə deyək, hindiki baş vermiş artım əslindən qalsa çoxdan da artım baş verilirdi. Yəni, məhz bu kateqoriyalar üzrə, digər kateqoriyalar üzrə artım baş verilirdi. Bunu sabit saxlamaq üçün ilk əvvəl əlbəttə ki, rəqabətli bazar olmalıdır. Azərbaycanda belə yeganə istehsalçı var. Müvafiq məhsulların yeganə istehsalçısı var və satıcısı faktiki olaraq yeganədir. Yəni, bu və digər formada biz başa düşürük ki, ölkədə müəyyən qədər insanlaşma prosesi var və bu bazar faktiki olaraq bir neçə oyunçu arasında bölünür.
Və əslinə qalsa, əgər qiyməti biz sabit saxlamaq istəyiriksə, ən azı bu bazarda da müəyyən rəqabət baş verməlidir ki, müxtəlif satıcılar olsun və onlar ən yaxşı şərait uğrunda bir-birinə rəqib olsunlar. Təəssüf olsun, bunu indi müşahidə etmirik. Yəni, yeganə istehsalçı var, ən yaxşı halda ithal ola bilər, yəni müəyyən qədər bizə bir neçə müddət biz bəzən ithal edirik benzini. Ama o yegane bir şirketin elindedir. Bir şirketin elinde olduğu için bu belə de tənzimlenecek. Devletin burada tənzimlenmesi daha çok öyle bir ki o şirketin payını artırmaya yönelik, yani o şirketin vəziyyətini yaxşılaşdırmaya yönelik. Yani sokar dün sabah deyə bilər ki, mənim borclarımla problemim var və gəlin qiyməti qaldıraq. Ve necə itibari tarif şurası da məcbur olacaq buna razılaşsın. Vəziyyəti tam değiştirmeye lazımdır. Lazımdır ki, sokarın ya payı ya da hansısa rolu müəyyən qədər azaldılsın və müvafiq təkliflərlə yalnız onlar yox, digər qurumlarda çıxış eləsinlər və eyni zamanda sosial siyasət nəzərə almalıdır. Təəssüflər olsun ki, bizdə heç bir halda bunun nəticələri nəzərə almır və hətta bunun əsaslandırılmasını keçirilir. Yəni, hansı səviyyədə əsaslandırır, nəyə görə məhz bu qərar verib, nəyə görə məhz yanvarın 4-ü bu qərar verib, dekabrda verilmiyor bu qərar və s. bunun heç bir əsaslandırılması yoxdur. Yəni, ən az şəffaflıq bu tərəfdən təmin olmalıdır. Başqa tərəfdən də bazarda rəqabətliyi təmin edilməlidir. Bu da yeri gəlmişkən müvafiq dövlət qurumlarının işidir. Elə İqtisadiyyat Nazirliyinin işidir. Elə İqtisadiyyat Nazirliyi müvafiq qərarı faktiki verib və İqtisadiyyat Nazirliyi də bazarda rəqabətliyi təmin edə bilər. İmkanı var bu etmək. Edəcək mi başqa? Baxın, mən düzümü başa düşdüm. Bu qiymət artımının əsas səbəbkarı SOCAR-ın işinin düzgün qurulmamasıdır həm də. Bəli, o çox Konkret ən olaraq nə edilməlidir? Hansı işi düzgün qurulmur SOCAR-da? Belə deyək, o ən iri dövlət şirkətidir. Onun borcları, yalnız öhdəlikləri elə dövlət borcuna bərabərdir faktiki olaraq, yəni hətta bəzən çoxdur. Eyni zamanda onun tamamilə bütöv sistemi qeyri-effektiv olaraq çalışır. Biz onun hesabatlarından da bunu görürük ki, onun xərcləri həddən artıq yüksəkdir. Yəni, bəzi xərcləri ümumiyyətlə ləğv etmək olar, bəzi xərcləri ümumiyyətlə lazım da deyil və şəffaflıq prinsiplərinə riayət etmədiyinə görə SOCAR tamamilə qeyri-şəffaf təşkilatdır. Biz bilmirik bu xərclər effektiv xərclənir mi, ya yox, hara xərclənir, necə xərclənir barədə heç bir məlumatımız yoxdur faktiki olaraq. Və nəticə itibarilə onlar öz hesabatlarını yazırlar ki, xərcləri çox yüksəkdir, enerji və maya dəyəri çox yüksəkdir və qeyd edirlər ki, bizim normal mənfəətimiz yoxdur, normal qazancımız yoxdur və biz öhdəliklərimizi yerinə yetirə bilmirik. Yəni öhdəliklərimizi bağlaya bilmirik, həm kredit öhdəliklər, həm digər öhdəliklər. Nəticə itibarilə belə də onlar əsaslandırırlar ki, qiymət qalxmalıdır. Biz bunu bilmirik. Yəni bunun heç bir əsaslandırılması reallıqda yoxdur. Tarif şurasına nəsə təqdim edirlər, tarif şurası da onun əsasında qərar verir. Nə təqdim edir, necə təqdim edir, bu barədə heç bir məlumat yoxdur. Yəni bu ən azı şəffaflıq təmin edilməlidir ki, biz ən azı əhali olaraq bunu başa düşək ki, nəyə görə baş verir. Ondan sonra hər hansı addım atıla bilər. Ondan sonra hansısa subsidiyalaşma, kompensasiya sistemi tətbiq edilir. İndiki halda biz başa düşmürük. Ümumiyyətlə kompensasiya sistemi nə dərəcədə effektivdir? Ümumiyyətlə nəyə lazımdır? Misal üçün, yazılıb ki, dövlət büdcəsi əlavə gəlir əldə edəcək. Nə qədər gəlir əldə edəcək bundan? Bəlli deyil. Və eyni zamanda bu kompensasiya və subsidiya, bu gəliri tamamilə xərcləneceğimi? Əgər tam xərcləneceksə, o zaman bunun artımı nə mənası qaldı? Əgər tamamilə bütün əlavə qazancı biz sadəcə kompensasiya və subsidiya formasında xərcləyəcəyik. Yəni, bu məsələlər izah olunmur cəmiyyətdə və bu məsələlər heç bir halda şəffaf deyil. Nəticə itibarı əlbəttə ki, biz çox böyük şübhə yaradır ki, SOCAR tamamilə qeyri-effektiv bir şirkətdir. Çünki bu boyda xərclərlə və nəticə itibarı ən azı benzini və s. mənfəətli satmamaq, əgər onlar belə deyirlərsə, bu artıq yəni göstəricidir. Ən əsas göstərici məhz bu. Toplu Bey, bu doğru mudur ki, hökumət inflyasiyanın olduğunu hər vəcdən gizlədir? Belə deyək. Məntiqlidir mi ümumiyyətlə bunu gizlətmək? Və nə üçün bunu edir? İşletmə deyəndə ki, onun səviyyəsini azaldır rəsmi rəqəmlərdə. Bu sadəcə cəmiyyəti yəni o qədər şoka salmamaq üçündür. Məntiqi ondan ibarətdir ki, sadəcə öz göstəricilərini, misal üçün, hər il gəlir, qazanc və digər göstəricilər, misal üçün, minimal əmək haqqı, bu dediyimiz yaşayış minimumu, bu dediyimiz ehtiyac miqyarı müəyyən səviyyədə artırılmalıdır və bu artım səviyyəsi də əlbəttə ki, inflyasiya əsasında hesablanır və ya qiymətlər indeksi əsasında hesablanır. Onun hesablanması üçünsə ən az onlara lazımdır ki, inflyasiya səviyyəsi tənzim olunan səviyyədə olsun. Yəni artım yüksək
səviyyədə artırma düzgün deyil əlbəttə ki, xərclərin artımı deməkdir. Yəni, dövlət büdcəsi kifayət qədər də vəsait buna çatmaz. Və o nəzərə alaraq, onlar müəyyən qədər onlara lazım olan səviyyədə inflasiyanı göstərirlər. Yəni, bu çox sadə bir şeydir. Məsələn, ondan ibarətdir ki, cəmiyyətə təsir göstərməz. Amma realda biz görürük ki, cəmiyyətə də çox ciddi təsir göstərir. Yəni, inflasiyanı müəyyən qədər tənzimləmək olar, hətta yüksək inflasiya səviyyəsi olsa belə, o demək deyil ki, məsəl üçün, 15% inflasiyadır, yaşayış mühim 15% artıraq, o demək deyil. Sadəcə, bunu necəsə tənzimləmək olar. Təəssüflər olsun ki, daha çox qüvvə ona gedir ki, inflasiya səviyyəsini elə bir ki, göstərmək reallıqda belə deyil, nəinki onun fəsadlarını aradan qaldırır. Baxın, verilişin əvvəlində də qeyd elədim, müəyyən dərman, 400-dən çox dərmanın qiymətinin artımı və əmlak xidmətlərinin qiymətinin artdığı qeyd olunur. Daşınmaz əmlakın da qiymətinin artmasına və həmin dərmanların qiymətinin artmasına səbəb olacaqmı bu? Dərmanlar arasında haradasa 300-dən çox dərmanın qiyməti dəyişdirilib, bəzən artırılıb. Yəni, bizdə bir siyahı var, rəsmi olaraq, 12-16 min dərmandan ibarətdir ki, o dərmanların qiymətləri dövlət tərəfindən tənzimlənir və onların bir hissəsinin qiyməti yanvarın 6-sından dəyişdirilir. Bu əslində qalsa periodik olaraq baş verir, yəni hər 6 aydan bir, hər 3 aydan bir periodik olaraq baş verir və ona görə bu ciddi təsir edib etməməcə çətin deməkdir. Çünki bu məhz xüsusi dərmanlardır adətən, bazarda adi satışda olan sıravi dərmanlar deyirlər, yəni xüsusi hansısa xəstəliklərlə və s. mübazidə istifadə olunan dərmanlar. O, bilə ki, o qədər ciddi təsir etməsin, çünki bu dərmanların böyük hissəsi onsuz dövlət sifarişinə alınan dərmanlardır. Məsələn, ondan ibarətdir ki, əmlak bazarına əlbəttə ki, ciddi təsir etməsin. Çünki orada qiymətlər hələ belə yox, 2 dəfə artırılıb. Məsəl üçün, sadə qeydiyyat məsələ, kadastrda qeydiyyat məsələsindən başlanmış, inventarlaşdırılmaya kimi, tüm qiymətlərə 2 dəfə və bəzən hətta 2 dəfədən çox artırılır. Bu artıq məsələ qeydiyyatla bağlıdır, fikirlinin qeydiyyatı ilə bağlıdır və müvafiq uçot məsələsi ilə bağlıdır. Nəticə itibarilə bu qiymətdən artırma əlbəttə ki, əmlakın qiymətdə artırma baş verir. İcarə haqqın artımda baş verəcək əlbəttə ki və eyni zamanda da daşınmaz əmlakın satışında da artırma baş verəcək hər bir halda. Artırma baş verəcək müvafiq olaraq əlbəttə ki, dövlətə müəyyən qədər xeyirdir ki, ən azı bu dövlət xidmətlərinə görə həm daha yüksək ödənişlər edəcək, həm də əlbəttə ki, qiymət artsa, vergin də həcmdə artacaq. Toğrul bəy, hökumətin açıqlamasında qeyd olunur ki, həm də yanacaq sərfiyyatı ekologiyaya zərərlidir və hökumət bundan narahatdır. Bəs tam elektrikli və yarı elektrikli avtomobillərin əl çatan olması üçün hökumət hansı layihələri həyata keçirməlidir? Sələ ondan ibarətdir ki, burada onu qeyd edib, amma o barədə heç nə daha yazmıb. Yəni, qeyd olunub ki, sadəcə dizel və benzin arasında qiymət fərqi azaldılıb, amma biz bildiyimiz rəsmi statistikadan belə dizelin sərfiyyatı onsuz da azalır cəmiyyətdə, çünki tədricən digərlərinə keçir cəmiyyət. Məsələ ondan ibarətdir ki, sadəcə bir qiymət artımı ilə sən ekologiyanı dəyişdirə bilməyəcəksin, ekoloji vəziyyəti yaxşılaşdıra bilməyəcəksin, heç bir halda. Onun üçün kompleks siyasət həyata keçirilməlidir. Kompleks siyasət də yalnız ondan ibarət deyil ki, bunun qiyməti artdı və digər maşınların, misal üçün, sərfiyyatı azalacaq və s. Əlbəttə ki, ilk addımlardan biri məhz hibrid və elektriklə işləyən avtomobillərin idxalın artırılması, əgər bu problemdirsə, yəni bunu problem kimi görürlərsə, ki, Azərbaycanda ətraf mühitin çirklənməsi yalnız və yalnız avtomobillərlə bağlı deyil. Yəni, ətraf mühitin çirklənməsi böyük bir problemdir və o çox şahəli bir problemdir. Əgər bu problem kimi görürlərsə, burada qiymət artımı heç bir halda təsir etməyəcək. Çünki qiymət artımı ən yaxşı halda sıravi insanların maşına istifadəsini azaldı bilər və o əlbəttə ki, yalnız ilkin dövr, 2-3 ay, ondan sonra yenə də eyni səviyyə qayıdacaq. Sadəcə insanlar çalışacaq daha çox qazanmağa. Məsələ ondan ibarətdir ki, burada həm gömrük siyasəti dəyişdirilməlidir, həm eyni zamanda biz deyirik hibrid avtomobillərin Azərbaycan getirməsi və ya elektrokarların Azərbaycan getirməsi. Amma olar ki, infrastruktur da mövcud deyil. Məsələ ondan ibarətdir. Hətta çox adi bir velosipedin istifadəsinin artırılması üçün infrastruktur da lazımdır. O da yoxdur. Yəni, hər bir halda hökumət ən azı bu adımları atmalı idi ki, infrastruktura yaradılmalı idi ki, insanlar onlardan daha çox istifadə etsin. Ondan sonra əlbəttə ki, qiymət artımı, benzinə qiymət artımı əlbəttə ki, öz effektini verərdi. Çünki insanlar alternativlər axtarmağa başlayacaq, alternativdən istifadə edəcək. İndiki məqamda Azərbaycanda alternativ olmadığı üçün
bütün bu əsaslandırma ki, ekoloji cəhətdən yaxşılaşdırma vesaire çox mənasız görsənir və tamamilə heç bir effekti yoxdur. Əlbəttə, hibrid avtomobillərin və digərlərin dövlət rüsumları və gömrü rüsumlarının azaldılması vacibdir və lazımdır. Əgər bu problem isə, bu azaldılması. Azərbaycanda, Bakıda ən azı Bakıda infrastruktur yaradılmalıdır bununla bağlı. Eyni zamanda ekoloji nəzarət də əgər məhz avtomobillər ciddi problem görürsə, ekoloji nəzarət genişlənməlidir və artırılmalıdır. Amma heç bir adım atılmadıqsa və yalnız benzin qiyməti artırıldısa, bu heç bir effekt verməyəcək. Yenə də biz eyni problemlə üzləşəcəyik. Aydındır. Təşəkkür edirəm. Çox sağ olun. Sizə. Uğurlar hələlik. Sağ olun.